Ağac var barda göz tikər aləm. Ağac var bar verər yeyilməz ancaq. Ürək var günəşdən aydan da təmiz. Ürək var tirkabı yığılmaz ancaq. Soyuqdan kəsilən iç bahar dilər. İstidən darxan dağda qar dilər. Mətləb var ki sazla sözlə deyirlər. Mətləb var ki duyular deyilməz ancaq. Rasim nə qaldısa hünərdən qaldı. Babəki tarixə qeyrəti saldı. Qanatı sınsa da qartal qartaldır. Pulat parçalanar əyilməz ancaq. Kıstela yoğul oluyor. Kaynağı
Onların sayesində tühlə göyə yücəldi Nəsə şahdan, nəsə zalimlərdən gəlib bacaldı Türk övladı qocalanda Ay bala kişi kimin qocaldı Çıta bey türkümü.